Amerika Birleşmiş Ştatlarında Xarici İşlər Nazirlərinin üç tərəfli görüşü baş tutub. Ölkə və dünya gündəmində baş verən ən mühüm xəbərlər barədə əsas xəbər buraxılışımızda dəyərli tamaşaçılarımız. Axşamınız xeyir olsun, studiyada Jalə Ədilovadır. Anonslarımıza diqqət edək, daha sonra təfsilatı ilə. Azərbaycanla Ermənistan arasında danışıqların yeni mərhələsi start götürdü. Blinkenin iştirakı ilə Xarici İşlər Nazirlərinin görüşü başladı. Lukaşenko Ukraynanın nüvə silahı ilə təhdid etdi. Kiyev sakinləri Belarus prezidentinin bu açıqlamasını həyəcanla qarşıladılar. Yüksək vəzifəli şəxs oteldə dünyasını dəyişdi. Hadisənin detalları məlum oldu. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı təqdim edirik. Sabah bütün müsəlman dünyası Qurban Bayramını qeyd edəcək. Bu barədə Prezident İlham Əliyev Azərbaycan xalqına təbrik ünvanlayıb. İslam dininin əlamətdar mərasimlərindən olan Qurban Bayramı özündə xeyirxahlığı, birlik və bərabərliyi, insanın ülvi amallar uğrunda hər cür fədakarlığa hazır olmaq niyyətinə əks etdirir. Bu barədə Prezident İlham Əliyevin Azərbaycan xalqını Qurban Bayramı münasibəti ilə təbrikində bildirilir. Dövlət başçısı qeyd edib ki, milli mənəvi və dini dəyərlərinə həmişə sadiq olan Azərbaycan xalqı, dünya müsəlmanları ilə birlikdə Qurban Bayramını qardaşlıq, humanizm və həmrəyli rəmzi kimi yüksək əhval ruhiyə ilə qeyd edir. Bu günlərdə həm həc ziyarətində, həm də ölkəmizin hər yerində dövlətimizin tərəqqisi, xalqımızın rifahı və əminamanlığı üçün dualar edilir, xeyriyyəçilik işləri görülür, şəhidlərimizin nurlu xatirəsi ehtiramla yad olunur. Ümidvaram ki, mübarək Ramazan günlərində dua və diləkləriniz gerçəkləşəcək, uca yaradan mərhəmətini xalqımızdan əsirgəməyəcək. Bir daha hər birinizə və ölkəmizin hüdudlarından kənarda yaşayan bütün soydaşlarımıza səmimi təbriklərimi çatdırır, ailələrinizə xoşbəxtlik, süfrələrinizə bol ruzi və xeyir-bərəkət arzulayıram. Qurban bayramınız mübarək olsun, deyə Prezident İlham Əliyev Azərbaycan xalqına təbrikində bildirib. Xarici İşlər Naziri Ceyhun Bayramov Amerika Birləşmiş Ştatlarında işgüzar səfərdədir. Səfər çərçivəsində dövlət katibi Antony Blinkenlə görüş olub. Bu barədə Xarici İşlər Nazirliyi Twitter'da məlumat yayıb. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan arasında üç tərəfli görüş olub. Blinkenin iştirakı ilə Azərbaycan və Ermənistan arasında danışıqların növbəti raundu Virginia ştatının Arlington şəhərində George Shultz adına xarici əlaqələr üzrə Milli Tədris Mərkəzində keçirilib. Üç tərəfli görüşdən sonra isə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında iki tərəfli görüş başlayır. Davam edirik. Nikol Paşinyan yenidən 44 günlük müharibədən danışıb. İstintaq komissiyasının iclasında çıxış edən başnazir ölkəsinin məğlubiyyətini ordunun ayağına yazıb. Ermənistan tərəfi danışıqlar zamanı Qarabağın Azərbaycanın tərkibində olması variantını nəzərdən keçirsəydi, 44 günlük müharibənin qarşısını almaq olardı. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan iyunun 27-si ölkə parlamentində 44 günlük müharibənin araşdırılması üzrə istintaq komissiyasının növbəti iclasında bildirib. Danışıqlar prosesində bir neçə fikir ayrılığı var idi ki, onlar bu və ya digər şəkildə hərbi əməliyyatların bərpası üçün səbəb ola bilərdi. Söhbət Laçın yolundan, Azərbaycan-Ermənistan dövlət sərhədinin delimitasiyası və demarkasiyasından, eləcə də məcburi köçkünlərin geri qaytarılması məsələsindən gedir. 44 günlük müharibədəki məğlubiyyətə görə ordunu günahlandıran Paşinyan qeyd edib ki, erməni hərbçilər çevriliş etmək istəyirdilər. O əlavə edib ki, 1994-cü ildə atəşkəs elan olunduqdan sonra Azərbaycan əhalisi iki dəfə artıb, Ermənistan əhalisi isə xeyli azalıb. 1994-cü ildə atəşkəs elan olunan zaman qeyd olundu ki, Ermənistan tərəfi müharibədə qalib gəlib, Azərbaycan tərəfi isə məğlub olub. Bəs niyə bu qələbə nəticəsində Ermənistanın əhalisi artmadı, əksinə azaldı və Azərbaycanı iqtisadiyyat sahəsində rəqabətlə məğlub etmək mümkün olmadı? Bu təhlükəsizliyin təmin olunması və hərbi büdcə ilə bağlıdır, deyə baş nazir əlavə edib.
Putin Prigojinin başçılığı etdiyi silahlı qiyamı vətəndaş müharibəsi kimi qiymətləndirib. Hərbçilər və hüquq mühafizə orqanlarının əməkdaşları qarşısında çıxış edən Rusiya lideri qarşısı alınmasaydı ixtişaşın nəticəsinin xaos olacağını deyib. Rusiya Prezidenti Vladimir Putin silahlı qiyamı dayandırmağa kömək edən hərbiçilər və hüquq mühafizə orqanlarının əməkdaşları qarşısında çıxış edib. Rusiya dövlət başçısı ilə Kremlin Sabornoy meydanında keçirilən görüşdə güc strukturlarının əməkdaşları iştirak edib. O çıxışı zamanı Wagner xüsusi hərbi şirkətinin rəhbəri Yevgeniy Prigojinin iyunun 24-də başlattığı silahlı qiyamı vətəndaş müharibəsi kimi qiymətləndirib. Ölkü üçün çətin bir vaxtda Rusiya Federasiyasının hərbiçiləri ixtişaşların qarşısını alıblar. Hansı ki, ixtişaşın nəticəsi xaos olacaqdı. Hərbiçilər və hüquq mühafizə orqanları faktiki olaraq vətəndaş müharibəsini dayandırdılar. Qiyam zamanı gücü strukturları mühüm obyektlərin təhlükəsizliyini, hərbiçilərin arxa cəhbəsinin gücünü təmin edib. Təhlükəsizlik qüvvələrinin çevik və dəqiq işi mülki insanlar arasında itkilərin qarşısını almağa imkan verib. Продолжали в это время героически вести борьбу на фронте. Prezident qiyam zamanı həlak olan pilotların xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsini təklif edib. Bildirib ki, pilotlar öz vəzifələrini şərəflə yerinə yetiriblər. O qeyd edib ki, Rusiya Federasiyası xüsusi əməliyyat zonasından döyüş hissələrini çıxarmaq məcburiyyətində qalmayıb. Putin onu da vurğulayıb ki, insanlar, ordu, xalq qiyamçıların yanında olmayıb. Xatırladaq ki, bir neçə gün əvvəl Wagner xüsusi hərbi şirkətinin başçısı Yevgeniy Prigojin Rusiya hərbiçilərinin Wagner muzlu hərbi təşkilatının arxa düşərgələrinə raket zərbələri endirdiyini, bir çox döyüşçünün öldüyünü açıqlayıb. O, bundan sonra Rusiyada qiyama başlayıb. Xəbər verdiyimiz kimi, Wagner qruplaşmasının rəhbəri Yevgeniy Prigojinin Belarusda olması ilə bağlı məlumatlar yayılıb. Prezident Lukaşenko da bu xəbəri rəsmi olaraq təsdiqləyib. O, həmçinin qlobal münaqişənin yaranma təhlükəsindən də söz açıb. Belarus prezidenti Aleksandr Lukaşenko Wagner özəl hərbi şirkətinin rəhbəri Yevgeniy Prigojinin Belarusda olduğunu təsdiqləyib. Yerli medianın məlumatına görə Lukaşenko Prigojinin dəqiq yerini açıqlamayıb. O qeyd edib ki, Prigojinin Belarus ordusuna təsiri olmayacaq. Lukaşenko bildirib ki, Rusiya dağılsa dağıntılar altında qalacağıq, hamımız öləcəyik. Ən pis odur ki, qarışıqlıq olsaydı, Qərb dərhal bundan istifadə edərdi. Yeni qlobal münaqişə təhlükəsi heç vaxt indiki qədər yaxın olmayıb. Yenə də ölkəmizi, bütün regionumuzu partlatmağa, insanları çaşdırmağa, vəziyyəti hər vasitə ilə sarsıtmağa və bu hay-küy altında öz qaydalarını tətbiq etməyə, öz nizamlarını qurmağa çalışırlar. O nizam intizam ki, orada artıq nə bizim ölkələrimiz, nə də xalqlarımız olacaq. Bizi kollektiv qərbin real planları və niyyətləri barədə çaşdırmağa çalışırlar. Təəssüflər olsun ki, bizim vəziyyəti dinç danışıqlar yolu ilə həll etmək cəhdlərimizə indi orada diplomatik imitasiya deyirlər. Bu imitasiyanın qiyməti yüzlərlə, minlərlə insanın həyatına başa gəlir. Bugün biz NATO-nun yeni genişlənməsi dalğasını və alyans üzvlərinin regionda, o cümlədən sərhədlərimizin bilavasitə yaxınlığında potensialının görünməmiş şəkildə artırılmasına açıq şəkildə görürük, deyə Belarus prezidenti vurğulayıb. Rəsmi Moskvanın Belarusda nüvə silahlarının yerləşdirilməsi qərarı böyük narahatlıqla qarşılanır. Kiminə görə Putin bu addımla sadəcə göz qorxutmağa çalışır, kiminə görə isə nüvə hücumu heç də istisna deyil. Ukraynanın artan əks hücumları cəbhədə əldə etdiyi uğurları da hesaba alsaq, Rusiyanın ən azı Zaporojye atom elektrik stansiyasını partlatmaq təhlükəsi var. Mövcud vəziyyəti isə sayda Ukraynalıları təlaşa salıb. Baku TV-nin Şərqi Avropa Bürosunun əməkdaşı Mübariz Aslanov onların fikirlərini öyrənib, izləyək. Son vaxtlar Rusiya ordusunun Belarus ərazisindən Ukrayna paytaxtına ballistik raket hücumu intensiv hal alıb. Hazırda Ukrayna müharibəsində gözlənilən iki böyük təhlükə var. Onlardan biri Zaporojye atom elektrik stansiyasının partladılması, digəri isə Belarusdan gözlənilən nüvə hücumudur. Bütün bunlar Belarusla sərhəd olan Kiyev vilayətinin əhalisi arasında böyük narahatlığa səbəb olub. Боюсь, очень боюсь. У меня двое деток.
Qorxuram, çox qorxuram. İki uşağım var. Yalnız müdafiə qüvvələrimizə güvənirəm və ümid edirəm ki, Belarus belə addım atmayacaq. Lukaşenkonun dediklərini eşitdim. NATO-nun bəyanatlarından da xəbərim var. Yeganə çıxış yolu uşaqları da götürüb xaricə getməkdir. Çünki uşaqlar gələcəyimizdir. Onlara görə yaşayıram. Şokdayıq. Belarusun bizi nüvə silahı ilə hədələməsi öz başınalıqdır. Lukaşenko belə addım atsa, eynisini özünə qarşı görəcək. Həyat bumerangdır. Bu, ona baha başa gələ bilər. Як він до нас, так і ми до нього. Я не думаю, что будет ядерное нападение. Düşünmürəm ki, nüvə hücumu olacaq, amma Belarusdan hərbi hücum ola bilər. Müdafiə olunacaq. Lukaşenkoya demək istəyirəm ki, nə qədər ki gec deyil, aradan çəkilsin. Onun nüvə silahı olmayacaq. Olsa da hər şey Rusiyanın nəzarətində olacaq. Но всё будет контролировать Россия. Мы ничего не боимся. Ukraynalılar heç kimdən qorxmur. Bunu artıq il yarımda sübut edirik. Biz həyəcan siqnallarından və bizə hücum edənlərdən də qorxmuruq. Şimaldan da bizə hücum olsa, onlarla da döyüşəcəyik. Biz güclü millətik. Qeyd edək ki, Ukrayna Silahlı Qüvvələrinin komandanlığı Belarusla sərhəddə müdafiəni daha da gücləndirməyə başlayıb. Buraxılışımız davam edir. Dostunun qızının toy mərasimində iştirak etmək üçün Oğuz'a gedən yüksək vəzifəli şəxs qaldığı oteldə dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Mərhum şəxs axşam otel qalmaq üçün gəlib. Gecə səhərliyin pisləşdiyini mənə məlumat verdi və mən təcrüb yardıma məlumat verdim. Və təcrüb yardım ilk yardımını göstərdi. Təcrüb yardım getdikdən sonra özünü necə hiss edirdi həmin şəxs? Normal idi. Düşdü, gəzdi, çıxdı otağına, uzanladı. Səhər saatlarında qalxdım otağa qapını döymək ki, vəziyyətini soruşmaq üçün. Üç dəfə döydüm, çağırdım, məlum. Səs əmir yox idi. Yavaşına əlimi açdım qapıya, qapı gördüm, açıqdır. Da açdım, gördüm, orada yerdə uzanıb, tamamdır. Təcil yardım briqadası getdikdə məlum oldu ki, xəstənin yüksək qan təzyiqi var. Briqada tərəfindən xəstəyə yardım olunub, vəziyyəti yaxşılaşdıqdan sonra şöbəyə geri dönmüşdülər. Qeyd edək ki, Oğuzda yerləşən otellərdən birində qonaq olan 57 yaşlı Bakı şəhər sakini Quliyev Sübhan Ağakişi oğlu orada vəfat edib. O, Oğuzda dostunun qızının toyunda iştirak edib və daha sonra gecələmək üçün otelə gedib. Sübhan Quliyevin əvvəllər xüsusi xidmət orqanlarında xidmət etdiyi bildirilir. O, pensiyaya çıxdıqdan sonra 2020-ci ildə Azərbaycan Dövlət Turizm Agentliyinin sədrinin müşaviri vəzifəsinə təyin edilib və hazırda həmin vəzifəni icra edirmiş. Sübhan Quliyevin meydi Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Oğuz rayon şöbəsinə təhvil verilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Bərdədə yaşlı kişi və qadın ölümdən son anda canlarını qurtara bilib. Xilas edicilərin səyi nəticəsində hər iki şəxs sağ-salamat uçqun baş verən evdən çıxarılıb. Bərdədə bir mərtəbəli fərdi yaşayış evinin tavanı uçub. Hadisə nəticəsində 94 yaşlı İbrahim Mirzəyev və 83 yaşlı Arəstə Mirzəyeva uçqun altında qalıblar. Fövqəladə Hallar Nazirliyinin yağın söndürən xilas edicilərini xilas etmə əməliyyatı nəticəsində uçqun altında qalan vətəndaşlar İbrahim Mirzəyev və Arəstə Mirzəyeva xilas ediliblər. Xəbər verdiyimiz kimi, Naxçıvanda 6 nəfərin ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Faktla bağlı araşdırmalar davam etdirilir. Qəzada həyatını itirənlərin yaxını hadisənin təfərrüatları barədə danışıb. Uşaqların elə sünnət olacaqdı, sünnət hazırlıq gördük. Restoranda danışılmışdı, kiralanmışdı. Uşağın biri rəhmətə gedib. Bir dənəsi də pis günlədir, ortada dalaq, ciyar, beləri pis günlədir. 6 nəfərin ölümü, 6 nəfərin ağır bədən xəsarətləri alması ilə nəticələnən yol qəza hadisəsi məhz burada baş verib və bura Kəncərli rayonunun Xök kəndinə təxminən 5 km məsafədədir.
Onda nəzərinizə çatdırmaq istəyirəm ki, vəfat edənlərin və yaralananların əksəriyyəti də elə Xök kəndindəndir. Əm oğlum yoldaşın, öz əbrəm oğlumun yoldaşını, uşaqlarını götürdü, gəldi. Balaca uşaq Kərkidə, yeni Kərkidə qalır. Nənəsi ilə qoymuşlar. Gir buradan Kərkidən onları götürüb çıxıb, xeyli bir, hərca 2 kilometr, 1 kilometr bu tərəfə gələndə. Bu maşın bir şey, elə, onda çox sürətli gəlmiş. Cavab elə öz yolundan çıxıb ikinci xəttə, əm oğlum da normal sürəti ilə öz yolunda gəlmiş. Cavab vurub, elə bir hadisə baş verir. Rəhmətlik əm oğludur, biri elə əm oğlumun yoldaşı, həm dayı qızıdır. Dayı qızım Salir, balaca uşaq, amma oğlumun oğludur, o birisi xanım da anamın birisi qızıdır. Hala vəziyyət bir şey demirlər, deyirlər ki, normal deyirlər, yani orta ağırdır deyirlər. Hala bəlli deyil nə olacaq. Sultanovlar ailəsinin digər qohumu, 63 yaşlı Sahiyə Cəfərova da həmin vaxt avtomobildə olub və onun da həyatını xilas eləmək mümkün olmayıb. Yol qəzasında həyatını itirən digər iki şəxsdən biri 27 yaşlı Amin Oruçlu həkim olub. O, Babək rayonunun Kültəpə kəndində stomatolog işləyirmiş. 23 yaşlı Hikmət Əlizadə isə Naxçıvan Tibb Kollecinin tələbəsi olub. Qeyd eləyək ki, Kəngəri rayonunun Böyükdüz və Yeni Kərki kəndlərindən keçən hissəsində baş verən ağır yol nəqliyyat hadisəsi zamanı Hyundai markalı avtomobillə Volkswagen markalı avtomobilin toqquşması nəticəsində ölənlər və yaralananlar var. Faktlə bağlı cinayət işi açılıb, araşdırmalar davam etdirilir. İranın ölkəmizdəki əlaltılarına daha bir zərb endirilib. Belə ki, bu ölkədəki narkotacirlərin Azərbaycanda narkokuryerliyə cəlb etdiyi dəstənin daha iki üzvü həbs edilib. Nəsimi rayonunda narkotik vasitələrin satışını təşkil edən şəxslərə qarşı əməliyyatlar keçirilib. Rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri tədbir zamanı narkotik vasitələrin satışı ilə məşğul olan, əvvəllər məhkum olunmuş Oqtay Nağzadə saxlanılaraq istintaqa təqdim edilib. Onun üzərinə baxış zamanı 3 kilograma yaxın heroin aşkar edilib. Digər əməliyyat zamanı isə Sabirabad rayon sakini Rəşad Vəliyev narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilindiyi üçün saxlanılıb. Onun üzərindən 1 kilogram heroin aşkar edilib. Araşdırma nəticəsində müəyyən edilib ki, Oqtay Nağızadə və Rəşad Vəliyev şəxsiyyəti istintaqla araşdırılan İsa adlı İran vətəndaşı ilə sosial şəbəkələr vasitəsilə əlaqə yaradıblar. Daha sonra onun ölkə ərazisinə müxtəlif qanunsuz yollarla göndərdiyi narkotikləri satıb maddi gəlir qazanmaq niyyəti ilə əldə ediblər. Faktlarla bağlı Nəsimi rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işləri başlanılıb. Oqtay Nağızadə və Rəşad Vəliyev barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Meyvə tərəvəzin bol olduğu mövsümdə bazara yerli məhsullarla yanaşı kifayət qədər xarici sortdan olan məhsullar da çıxarılır. Şəmkirli fermerlərin sözlərinə görə yeni sortlara tələbat böyükdür. Belə olan halda isə iqlim şəraitinə uyğunlaşan yeni sortlar yerli meyvələri sıradan çıxarır. Hal-hazırda samanta ufa yığılır. Bu devir hər kisinin sezonudur. Bizim çəkinlik vermirin, qoyuncuyorum. Belə məhsulu kim yeməz də? Son zamanlar bölgələrdə yeni intensiv meyvə bağlarının sayı durmadan artır. Bu bağlarda daha çox xaricdən gətirilən tinglər becərilir. Bəs görəsən, fermerlərin xarici sortlara üstünlük verməsinin səbəbi nədir? Burada əksəriyyəti xarici sortlardır. Gilas var, ərik var, nektarin var, yastı şöhtəli, posk şöhtəli deyik də, yəni armut var, alma var, heyva var. Hərəsindən də 4 sort bizim iqlim şəraitinə uyğunlaşır. Məhsuldarlıq yüksəkdir. Həm yol getməkdə davamlıdır, həm xəstəliyə davamlıdır. Amma bizim yerli meyvələrimiz burada belə əmələ gəlmir. Biraz gözəlliyi var meyvənin, hamı gözəlliyə qaçır, dad məsələsi də var. Təəssüf ki, bizim meyvələrdə nisbətən, bu yerli meyvələrə nisbətən bunda biraz dad zəifdir, biraz şirinliyi az olur. Azərbaycan Dövlət Aqrar Universitetinin dosenti meyvəçi alim Hüseyn İdrisov da deyir ki, bağlarda xarici meyvə sortlarının becərilməsinin artması əsasən iqtisadi amillərlə bağlıdır. Fermer və sahibkarlarımız xaricdən müxtəlif sortlar, hibritlər gətirirlər, onu heç kəs də qabağını ala bilmir, ala da bilməz. Çünki sahibkardır bu istəyinə uyğun, şəraitə uyğun saydığı bitki sortları gətirib əkir. Fikirləşir ki, mən 1 hektara 25-30 min manat əgər
xərç qoyuramsa, mən 3-cü ildə məhsul götürməliyəm. 6 il, 7 il onu gözləmək, ona sərf eləmək. Baxın, əsas məsələ budur. Bunların hamısını bazar tələb eləyir. Ən böyük təhlükə ondan ötürüdür ki, bizim tarixən özümüzün xalq seleksiyası tərəfindən yaradılmış sortlarımız var, cinslərimiz var. Bu cinslərin üzərində olan bu sortlar yavaş-yavaş sıradan çıxır. O sortlar tarixi sortlardır. O bizim genofondumuzdur. Bax, bu tərəfdən bunun təhlükəsi var. Mütəxəssis onu da qeyd etdi ki, bu bağların artmasını meyvənin bollaşması və ucuzlaşmasına müsbət amil kimi qiymətləndirmək də olar. Yasamalda yaşayış binası illərdir ki, lift üzünə həsrətdir. Bina sakinləri problemin həll ediləcəyi günü həsrətlə gözləyirlər. Yaranan problemin aradan qaldırılmasına rəsmi qurumlar nə deyir, təqdim edəcəyimiz növbəti sujetdə. Bütün idarələrə müraciət eləmişik ki, yəni liftimiz yoxdur. Ancaq buna baxılmayıb və bizə məhdud gəlib ki, yəni sakinlərin öz vəsaiti hesabına bu tikilməlidir. Biz indi hardan bunu necə lifti axı mümkün deyil sakinlərin öz vəsaiti hesabına olsun da. Elə insanlar var ki, də ürəyə xəstə olubdu, 9-cu mərtəbəyə qalxanda elə ürəyi orada da tutub dayanıb ölüb dünyasını dəyişib. Görüntülər Bakının Yasamal rayonu, Yeni Yasamal 2 yaşayış sahəsi 10 saylı ünvanlandı. Sakinlərin sözlərinə görə sözü gedən bina uzun müddətdə istifadəyə verilsə də, bugünədək orada lift quraşdırılmayıb. Hətta bununla bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etdiklərini deyirlər. Ancaq problem hələ də öz həllini tapmayıb. Bu binanın aqibəti bəlkə neçə ildir, gah deyirlər sökülür. Nə bir düzgün remont elətdirə bilmirik, nə bilmirik, sataq gedək ya qalaq burada. Nə lazımdır eləyək, liftimizi çəkdirək. Söküləcəksə dəqiq gəlib bizə deyilsin ki, sökürük buranı. Nə bilim, pul verəcəklər, pul versinlər, köçək gedək. Olmayacaq da, daha doğrusu geri gəlində biz öz binamızı istəyirik. 23 ildir burada yaşayırıq, şəraitimiz yoxdur, pis vəziyyətdədir. Lift yoxdur, liftin qapıları açıq, natəmizdik, yuxarı çıxa bilmirik hər saat. Yaşlı-yaşlı insanlarıyıq, yük əlimizdə qalxa bilmirik, düşə bilmirik. Mənim yoldaşım liftə görə aşağı düşə bilmir. Bir mən deyəm, burada xəstə uşaq var, kayaçkalı uşaq var. İki dəfə getmiş icra hikmətinin qəbuluna. Mümkündür. Şəxsən mən bu növbəyə dayandı, mən liftin pulunu da ödəmişəm. Ona baxmıyorum, yenə də mümkündür. Məsələ ilə bağlı Bakı Şəhər Lift Təmir İstehsalat Birliyinə müraciət etdik və məlum oldu ki, sözü gedən binanın lift probleminin həlli onun inşaat işlərini həyata keçirən mənzil tikinti kooperativinin səlahiyyətindədir. Binanın tikintisi 92-93-cü illərdə başlayıb, 94-cü ildə müəyyən səbəblərdən, yəni müharibə şəraitinə əlaqədar olaraq, bununla əlaqədar liftlərin də qoyulması baş tutmadı o vaxtı, bugünə qədər 30 ildir artıq binanın sakinləri yuxarı mərtəbələrə özləri çıxıb, özləri qalxırlar. O cümlədən 180 mənzil bu vəziyyətdə yaşayır. Nazirlər Kabineti, Fövqəladə Hallar Naziri, Bakı Şəhər İcra Hakimiyyəti bu barədə artıq akt tərtib ediblər ki, bina qazalıdır, sökülüb təzədən tikilməlidir. Məsələyə Yasamal rayon icra hakimiyyətindən də aydınlıq gətirildi. Bildirildi ki, Sovetlər Birliyinin dağılması səbəbindən sözü gedən yaşayış binasının 6 girişi 9-cu mərtəbə səviyyəsində, 4 girişi isə 6-cı, 7-ci mərtəbələr səviyyəsində olarkən tikinti işləri dayandırılıb. Bina yarımçıq qaldığından liftlər də quraşdırılmayıb. Bununla belə mənzil sahibləri və məcburi köçkün ailələri orada məskunlaşıblar. Ancaq 2019-cu ildə 10 blokdan ibarət binanın 1, 2, 3 və 4-cü bloklarının sökülməsi, digər bloklarında əsaslı təmir və tamamlama işlərinin aparılması Fövqəladə Hallar Nazirliyi tərəfindən məqsədə uyğun hesab edilib. Yasamal rayon icra hakimiyyəti isə binada yaranmış vəziyyətlə bağlı aidiyyatı dövlət qurumlarına müraciətlər edib və rayon ərazisində yerləşən qəzalı binalar siyasına Yeni Yasamal 2 yaşayış sahəsi 10 saylı ünvanda tikintisi yarımçıq qalmış yaşayış binası da daxil edilib. Yalnız müvafiq qərar qəbul edildikdən sonra bina onun taleyinə də aydınlıq gətiriləcək. Və sonda Milli Hidrometeorologiya Xidməti yaxın günlərdə müşahidə ediləcək hava şəraitini açıqlayıb.
İyunun 28'i ve 29'unda Bakı'da Vapşor'un yarımadasında hava şeraiti esasen yağmursuz geçecek. 28'inde arabi gücünün şimal gerb küleği, 29'u mülayim canlı küleği əvəz olunacak. Havanın temperaturu 25-30 derecesi olacak. Bölgelerde de 27'si 29'unda esasen dağlık ve dağıtayı rayonlarda yağış yağacağı gözlənilir. Bəzi yerlerde yağıntıların intensiv xarakteri olacağı, şimşek çağacağı, dolu çeceği ihtimalle olunur. Mülayim qərb küləyi arabir güclənəcək. Havanın maksimal temperaturu Aran rayonlarında 31-36, dağlarda 15-20 dərəcə isti olacaq. Hörmətli tamaşaçılarımız, günün əsas xəbər buraxılışını təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərlərimizi isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Həmçinin qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saatı ixtiyarınızdadır. Bugün olan yekun xəbər buraxılışımız isə saat 23-də efirdə olacaq. İzləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.